Tərtərdə maskalı şəxslər evə basqın edib. Hadisə Tərtər şəhərində qeydə alınıb. Rayon sakini 86-cı il təvəllüdlü Elvin Sadıqovun yaşadığı evə daxil olan iki maskalı şəxs ev sahibinin əl qolunu bağlayıb, ona zor tətbiq etməklə pul tələb ediblər. Səsə erişən Sadıqovun atası 62-ci il təvəllüdlü Zakir Sadıqov gəlib. Bunu görən maskalı şəxslər evi tərk edib. Faktla bağlı Tərtər rayon polis şöbəsində cinayət işi başlanıb, araşdırma aparılır. Şamxalad Gözəlov, Hidayət Əhmədov, Ümid TV.